Yakın Şerq ve Şimali Afrika'da yegane dünyanın en büyük silah sergilerinden olan IDEX 2021 öz işine başlayıb. 1993 ildən indiyədək 2 ildən bir keçirilən bu büyük silah sergisi Birleşmiş Ərəb Əmirliklərinin prezidenti Şeyh Xəlifə bin Zayed Əl Nahyanın birbaşı nəzarəti altında keçirilir. Bu iki silah sərgisi pandemiya dövrünə düşməsə baxmayaraq, əksər silah şirkətlərinin maraq dairəsindədir. Sərt karantin rejimi və təhlükəsizlik tədbirlərinin maksimum həddə olmasına da baxmayaraq, bu dəfəki sərgidə 59 ölkənin 900 şirkəti iştirak edir. 155 min kvadrat metrlik ərazidə nüvə silahını çıxmaq şərti ilə istənilən növ hərbi texnika və silahlara rast gəlmək mümkündür. Azərbaycanın bu sərgidə iştirakı maraqlı qarşılanıb. Vətən müharibəsində qalib gələn Azərbaycanın Müdafiə Sənayesi Nazirliyi döyüşlərdə iştirak etmiş 106 adda müxtəlif təyinatlı hərbi məmulatları təqdim edir. Zəfər tapancalarından tutmuş iti qovan dronlarına qədər Azərbaycan stendində çox silahları görmək mümkündür. Sərgidə Azərbaycanın hərbi məhsullarının bolluğu ona digər silah şirkətləri arasında gözdən itməyə imkan vermir. Və sərgiyə göz gəzdirəndə belə təəssürat yanırdı ki, məhz Qarabağ müharibəsindən sonra dünya silah şirkətləri pilotsuz uçan aparatların vacibliyini daha dərindən dərk edir. Qarabağ müharibəsində biz qalib gələndən sonra məhz bu sərgidə iştirak eləmək çox maraqlıdır. İş orasındadır ki, hətta mənim özümə də maraqlıdır. Görəsən, Qarabağda biz müasir sistemlərdən istifadə etməklə qalib gələndən sonra dünyanın aparıcı silah şirkətləri hansısa yeni texnologiyalara üstünlük verirlər, yoxsa yenə də klassik silahlar birinci pillədədir. Sərgidə Azərbaycanın Müdafiə Sənayesi Naziri Mədəd Quliyevin, Birləşmiş Ərəb Əmirlikləri Baş Naziri, Prezidentin İşlər Naziri Şeyh Mənsur Bin Zayed Əl Nahyanla da görüş olub. Konstruktiv və qarşılıqlı anlaşma şəraitində keçən görüşdə ölkələr arasında münasibətlərin daha da dərinləşməsi üçün addımların atılması məsələsi xüsusilə vurğulanıb. Görüşdən sonra Müdafiə Sənayesi Naziri Mədəd Quliyev sərgi ilə də tanış olub. Sərgidə təqdim olunan silah və texnika növləri müasir döyüş əməliyyatlarının aparılmasına adaptasiya edilir. Sərginin vacibliyini anlamaq üçün bircə onu demək kifayətdir ki, 2 il əvvəl 2019-cu ildə keçirilən tədbirdə 5,45 milyard dollarlıq müqavilələr imzalanıb. Azərbaycanın arsenalında olan silah və texnikanın sərgi və təlimlərdə yox, birbaşa döyüşdə uğurla sınaqdan çıxması bizim müdafiə sənayeçilərimizlə müqavilələrin imzalanmasına zəmin yaradır.